Kavuşacağım başladı. Sabahınız hayır olsun. Her birinizi hoş gördük. Sevimli mətbəx yeməyi Nuşucanda. Bugün aprel ayının 7-si, Ramazan ayının 16-cı günüdür. Necə keçir Ramazan? Artıq 16-cı gündür ki, biz oruç tuturuq, ibadət edirik, Allaha daha yaxın hissedirik özümüzü. Zəng vurun mənə, dəyərli izləyicilərim. Ramazandan danışın, necə oruç saxlayırsınız, hansı gözəl işləri görürsünüz, iftarda nə qədər insanları qonaq çağırırsınız. Ramazan ayı üçün çox darıxacağıq. 16-cı gün birazdan baxacağıq ki, artıq yavaş-yavaş Ramazan bitir və biz darıxırıq. Və mənə həmişə maraqlıdır ki, imsakda nə yeyirsiniz? İmsak vaxtında, yəni durursunuzmu? Yoxsa yatıb qalırsınız? Mən məsələn, düzünü deyəcəm, imsaka ayıla bilmirəm. Çünki çox gec yatıram. Və axşam elə meyvə falan yeyirəm, yatıram. Səhərdə imsaka ayıla bilmirəm, amma hər zaman çox sevmişəm imsaka oyanan insanları. Çünki süfrənin ətrafında sevə-sevə özünə yemək hazırlayır. Yəni, bunun özü də bir imandandır, ibadətdəndir. Çox maraqlıdır ki, imsakda nə yeyirsiniz? İftar vaxtında deməli, nə yeyirik? Sulu yeməklə açırıq orucumuzu, ondan sonra Allah verəndə nə olsa, həm də olsun, şükür olsun. Sabahımızı pozitiv açdıq. Müğənni qonağım olacaq birazdan. Dünənki efirə baxmışsınız və dünənki efirdən o qədər gözəl sözlər yazmışsınız mənə. Hər gün yazdığınız fikirləri, sözləri oxuyuram. İnstagram adresimə yazırsınız. Deməli, İnstagram ünvanıma yazırsınız və mənim üçün çox xoşdur sizlərdən gələn sözlər və o qədər diqqətli izləyirsiniz ki, mən layihə rəhbərimə üzümü tuturam, efir rejissoruma inanın ki, mənim izləyicilərim məni efiri o qədər diqqətlə izləyirlər ki, dəqiqəyə qədər yazırlar mənə ki, filan dəqiqədə nə baş verib orada. Dünən Şükran haqqında da yazıblar ki, gülməli bir şey deyim sizə, yazıblar ki, Şükranın düşbərəsi xingələ oxşuyurdu. Amma düşbərə xingələ oxşuya bilər, amma dadına baxmadım. Amma yiyənlər deyirlər ki, çox əlaydı. İndi yazıq ömründə birinci dəfə idi ki, xingəl pişirib. Xingəl, amma düşbərə, xingəl özdən. Bugün bizim qonağımız da ömründə bəlkə ilk dəfədir ki, deyəcəyim yeməyi pişirəcək. Çünki mənim özüm də elə ilk dəfədir ki, eşidirəm. Birazdan Xuraman Şuşalı qonağım olacaq, gözəl bacım. Musiqilərini eşidəcək, gözəl söhbətlər eləyəcək, övladları haqqında danışacaq. Mənə maraqlıdır ki, o da həm ana, həm sənət adamı, yəni bunları necə çatdırır, evdə özü mü yemək pişirir, yoxsa kimsə kömək eləyir ona, bunlar haqqında biz birazdan biləcəyik. Yeməyi deyim, yeməyin adını çəkim, yoxsa yox. Yeməyimizin adı gördüyünüz kimi, bəlkə də siz də birinci dəfə dəyişdirirsiniz ki, çıxmuruli, çıxmuruli, çıx. Çikmiruli adında yemək eşitmişsiniz, xanımlar. Çikmiruli. Mən bir dəfə deyirəm, amma burada bu sarımsağın iyi məni nədər dəli eləyibsə, ondan bilinir ki, sousunda sarımsaq olacaq. Adından nəsə mənə gürcü yeməyi elə bilirəm, yeməyin oxşuyur. Elə bilirəm, Qafqazlara aid bir yeməkdir, çikmiruli. Bilmirəm, mənə elə gəlir, indi Xurama xanım gəlsin. Oyla da danışacaq, görək Xuraman xanım birinci dəfədir bu yeməyi pişirir. Bəlkə də elə hazırlayıb ola bilər. Yəni, ola bilsin ki, özü də hazırlayıb belə yemək. İnşallah gözləyirik. Sobamızı, yəni bugünkü yeməyimizdə soba rol oynayacaq. Sobamızı artıq yandırmışam. Ərzaqlar buradadır. Düyüyə qədər istatmışam. Düyümüz də burada hazırdır. Xuramanı sadəcə doğrayıb, qızardıb, sobaya qoyub və plovu, düyünü bişirmək qalır. Ona görə də gözləyirik yolunu, canım Xuraman, gəl. Başda yeməklərini, çünki çatdırmalısan. Yeməklər çatdırmaq lazımdır.
ürəyiniz istəyən sualları bizə ünvanlaya bilərsiniz, xanımlar, bəylər. Ürəyinizdən keçən nə varsa soruşa bilərsiniz, öz iradlarınızı da bildirə bilərsiniz, hətta fikirləriniz önəmlidir. Nə ilə bağlı və hansı qonağı istəyərsiniz mən dəvət eləyim, onu da mənə bildirin. Yəni, bax belə, bunları çox istəyərəm. Zəng eləyəsiniz, telefon nömrələrimiz ekranda görsənir. Ramazan ayında ən çox hansı ölkələrdə olmuşsunuz? Mən özümü məsələn deyim, Ramazan ayında mən Türkiyədə olmuşam və heyran olmuşam. Hər tərəfdə əzan səsləri, orucun açılma vaxtında, iftar vaxtında o qədər təmtəraqlı, o qədər, necə deyim, sanki həyat iftarda başlayırmış kimi, inanın. İnsanlar iftara necə hazırlaşırlar? Çox gözəl olur Ramazan ayında Türkiyə, İstanbul. Çünki İslam ölkəsidir və bu İslam ölkəsinə uyğun, qaydalara uyğun hərəkət edirlər. Ümumiyyətlə, Ramazan ayı özəl aydır, gözəl aydır. Tək oruç tutmaqdan ibarət deyil. Ramazan ayında insan özünü Allaha, dinə daha yaxın hiss edir. Və duaların qəbul olunmasını sanki elə bilir ki, Ramazanda Allah bizi daha çox, daha tez eşidir. Və bizim tamaşaçımız var xəttdə. Salam, sabahınız xeyir olsun. Sabah xeyir qızım. Sabahınız xeyir. Bütün müsəlmanları Ramazan ayı münasibəti ilə qarşıdan da bayram gəlir. O günlər münasibəti ilə hamısını təbrik edirəm. Çox sağ olun. Biz oruc sizi... namazlar qəbul olsun inşallah. Hər ənin ürəyində çox arzular var, dualar var. Canım. Hamımızın. Can. Sahurda nə yemişsiniz? Oruçdur mu, tutmuş? Bəli, mən 60 yaşım var, 30 yaşından tuturam. Ay maşallah. Allah qəbul etsin. Allah köməyiniz olsun. Allah qəbul etsin. Nə yemişsiniz? Mənim maraqlıdır. Süfrəmiz bizim bu oğlum, nəvələrim, özüm. Ay nə gözəl. Sahurda da bir yerdə oluruq, iftarda da inşallah həmişə bir yerdə oluruq. Aha. Nəvələrim onlar, indiki uşaqların yeməyini bilirsiniz da, biri nə bilim, pendirlə, biri şokolad yağı ilə. Nəvələrin nə boydadır yaşı? Bir 18 yaşında, bir 17 yaşında. Büyük, maşallah, tuturlar oruc. Hə, onlar da elə öz yanımda olandan tuturlar, 5 ildə, 6 ildə olandı məndən tuturlar. Mən oyana bilmirəm sahura, necə eləyim onu? İnanırsınız qızım. Oğlun hərdən heç səhərə qədər yatmır, amma yenə mən həmin vaxtı oyanır. Üç tamamda dururam, çayların, süfrələrin, yumurta bişirirəm. Nə gözəl. Allahın verdiyindən, o alınma qaymaqlar var, onlardan alırıq, süfrəmiz olur, şor qoğal olur. Təəssüf ki, özüm bişirmirəm, amma qoğal, özüm bişirməyimi xoşlayıram. Başa düşdüm. Yəni, siz necə oyanırsınız? Söhbət ondan gedir ki, öyrəşmişsinizmi, yoxsa necə? Bəli, öyrəşmişəm. Çox adam deyirdi ki, cavanlar ya da yuxuday qalır olma. İnanırsınız, cavan vaxtı mən telefonla qohumlar, oruçdan qohumların hamını bir-birdən gelib durğuzurdum. Aynen. Bu. Bəs mən paxıllığım tutdu. Sizə bir deyim, mənim paxıllığım tutdu. Nə olar, nömrəmi verin, məni də durğuzun. Gözüm üstə durğuzun. Gözüm üstə durğuzun. Allah qabul eləsin. Deyir ki, iftar sahur süfrəsini hazırlayan adam, oruç tutmasa da, onların sababından o adama da gəlir. Eyni ilə durğuz, yuxudan durğuzmaq da. Bəli, bəli, bəli. Çox gözəl. Deyirəm qızım, mən dünən sizin efirizə baxmamışam. Mən efirdə, televiziyada bir dənə space kanalım var. Radio dalğasında da bir dənə dalğam var. Ay, nə gözəl. Eşq olsun. Bizim daimi tamaşaçımıza. Allah həmişə efirlərdə eləsin, uzun ömürlü olsun. Öpürəm sizi, bir 60 yaşlı ana kimi sizə uğurlar arzulayıram. O qədər xoş oldu ki, səhər-səhər belə gözəl pozitiv tamaşaçıdan belə gözəl sözlər eşitmək. Mən də sizi öpürəm çoxlu-çoxlu. Çox təşəkkür edirəm ki, bəli dedi ki, mənim radiomda Space, efirimdə də yalnız və yalnız Space göstərir. Bu o deməkdir ki, xanım bizim daimi tamaşaçımızdır. Çox-çox öpürəm sizi və... Efir rejissorumuz, xahiş edirəm, nömrəmi verəcəm, mən durğuzdun səhər, amma telefon səssizdə olur, necə olacaq? Ona görə də bilmirəm, mən gözlərim də bugün bir az şişib özümü görürəm belə.
Dünən mən biraz ağlamışam, atam yadıma düşmüşdü. Pozitivə köklənmişəm, amma indi səbəblərini deyirəm. Çox pis olmuşdum, kövrəlmişdim, hər gecə belə oluram və ona görə də o qədər düşünürəm, o qədər şeylər yuxu gəlmir, yata bilmirəm. Səhər də ayıla bilmirəm. Mütləq tez yatmaq lazımdır. Gərək tez yataq ki, səhər də tez oyanaq. Çünki biraz artıq mənim işim daha məsuliyyətlidir. Çünki efirə gəlirəm. Efirə gələndə də gərək tez yatasan, tez durasan ki, beyin də gözəl işləsin, gözəl danışasan, gözəl fikirlərin olsun, gözəl mövzular haqqında söhbət eləsən. Ümumiyyətlə, bizim verilişimizdə mövzu yoxdur, sərbəstdir. Kim ürəyi nə istəyir, o haqda da danışa bilər. Yəni, qonaqlarım pozitiv olurlar. İstəyir müğənni olsun, istəyir aktor olsun, istəyir sənət adam, istəyir blogger olsun. Yəni, onların sənəti ilə, işi ilə bağlı ətraflı o qədər suallar yağdırıram ki, onların üstünə. İşimiz budur ki, verilişimizi pozitiv edək sizlər üçün. Siz də kanalı dəyişməyəsiniz, bizi izləyəsiniz. İnşallah ki, bugünkü qonağımız da gələr. Sərbəst, səbirsizliklə onun yolunu gözləyirəm. Xuraman, harada qalmışsan? Ay bacı, gəl çıx görək. Gəl çıx görək, yolunu gözləyirəm. Gəl, o qədər sual verəcəm ki ona, bir nəfəsə. Bir nəfəsə o qədər suallar verəcəm, Xuraman bilməyəcək suallara cavab versin, yoxsa yemək pişirsin. Bəli, həm əli, amma ağzı işləməyəcək, çünki məncə oruc tutmalıdır, oruclu olacaq. Yemək pişirəcək, amma yeməyi dada bilməyəcək, bilmirəm, bəlkə də indi gəlsin, baxaq. Amma suallarımıza cavab verməli olacaq, bilməyəcək hazırdır, Şükran kimi, Şükran bilmirdi. Burada onu düşvərən xəmirini yaysın və mənə dayanır arada belə baxır və bir də siz izləməyən tamaşaçımız varsa onlara göstərərdim burada oxloyu. Oxloyu elə tutmuşdu əlində, təsəvvürünüzə gətirin. Sanki, bax, ştang elə bir qaldırır, aşağıdan yendir, elə bil ki, ay Allah, çox belə, həqiqətən də hər kəs öz işini görsə yaxşıdır, valla. Hər kəs öz işini, Şükran mətbəxtdə idmançı kimi yemək pişirdi, amma bəxtinə balaca-balaca düşbərələr düşmüşdü. Düşbərə vəzir xingələ oxşuyam, indi mənə baxır deyir, ay gün baxı, orada mənə tərifləyirdi, indi damcı danışır. Damcı danışmıram, Şükran çox qəşəng idi, əla idi, ömründə ilk dəfə pişirəm, hər bir qadın heç onu normal, yəni evdə yemək pişirən qadın onu bacarmır, sən bacardın. Bəli, baxaq görək, hər şey əlimizin altında olsun. Mən elə belə baxıram mətbəximə. Nə var, nə yox. Boş vaxtlarımda mən... Aha. Baxım, görüm orada. Mənə maraqlıdır görəsən ki, anam bura gələndə mətbəxtə necə olacaq? Tapacaq mı hər şeyi? Pişirləyəcək mi? Hazırlaya biləcək mi? Var, hər şey var, maşallah. Bir qızı köçürmək üçün ən gözəl qablar, cehizlər. Bir yarım da qızı köçürdü. Cehiz köçürmək, qızları köçürmək üçün kifayət qədər cehizimiz də var. Mətbəximizin rəngi necədir? Bugün də mən yaşıl qeymişəm. Yaşılla narıncı. Necə görsənir? Mənə maraqlıdır. Rəngi də gözəldir. Qablarımın da rəngi gözəldir, firuzəyi rəng, hər şey gözəldir. Yeri gəlmişkən, mən istəyirəm burada vurğulayım ki, məişət avadanlıqları şirkətlərinə, inşallah istəyirəm bizim verilişimizə sponsor olaraq gəlsinlər. Və burada yarışlar keçirdəcəyik. Ümumiyyətlə, məndən soruşurlar sponsorluq barəsində, verilişimizə sponsor kimi girmək istəyən bir çox şirkətlər var. Yaxşı yadıma düşdü, mən indi layihə rəhbərimlə bu haqda danışacağım. Buyursunlar, hər kəs sponsor olaraq bizim verilişimizə öz avadanlıqlarını yerləşdirə bilərlər. Bəzi təkliflərimiz var, inşallah yaxın müddətdə onu dəyərləndirəcəyik. Xəttət bizim tamaşaçımız var, növbəti tamaşaçımız. Alo! Alo! Sabahınız xeyir! Sabahınız xeyir olsun, Aycun xanım. Xoş gördük. Xoş gördük. Necəsiniz? Xoş gəlmişsiniz.
Ay ne güzel söz dediniz. Öpürəm mən sizi çoxlu çoxlu. Bəli, mən sizin evinizə xoş gəlmişəm. Siz də mənim efirimə xoş gəlmisiniz. Çox sağ olun Ayça xanım. Mən bayaq xanıma baxıb qulaq asdım. Deyir ki, yəni radiyonda köklənib. Bəli. Amma mənim ömrüm həqiqətən illərim BTV ilə keçir. Ay, bax görürsünüz mü? Bizim... Təhsil günlərimdə həqiqətən də necə deyərlər, sevincimi paylaşdığım bir kanal olur. Ona görə də sizə xoş gəldim deyirəm, evimizə xoş gəlmişsiniz. Allah orucunuzu qəbul eləsin, bütün xalqımızın oruclarını, namazlarını qəbul eləsin Rəbbim. Siz bayaq vurğuladınız ki, oruç tutursunuz. Mən artıq 2 ildir oruç tuta bilmirəm, çünki səhhətimlə bağlıdır. Şükür ki, evimdə övladım illərdir uşaqlığından tutur, anam tutur, qardaşımın ailəsi tutur, şükür olsun. Şükür Hər birinizin orucunu Rəbbim qəbul eləsin. Amin. Amin, amin. Nə xoş bizə ki, sizin kimi izləyicimiz var. Nə xoş bizə ki, belə gözəl sözləri təmkinlə, ürəklə deyən nə xoş bizim halımıza həqiqətən. Və mən özüm də bu kanalın yetirməsiyəm. Yəni, mən bu kanaldan çıxmışam. Yadınızdadırsa əgər, gözəl yarışma olmuşdu bizim kanalımızda. Azərbaycan yarışması və bu yarışma ilk olaraq Azərbaycanda keçirilən ilk musiqi yarışması idi. Çox sənətkarlar yetişdirdi və bizim jurimizdə Azərbaycanda sözünü demiş sənətkarlar əyləşmişdi. O qədər, mən ilk səhnəm yadıma düşdü. Rafiq Babayevin Əlvida mahnısını oxumuşdum, inanırsınız. Gözümün önündən keçdi. Siz o qədər belə həssas danışdınız ki, mənim də o illər bir-bir gəldi düşdü gözümün qabağına. Və o mahnıyla mən... Səhnədə ilk çıxışım idi. Yəni, neçə iştirakçıdan bəxtimə nömrə ilə düşmüşdü ki, nömrəm deyəndə kim yadıma gəlir? 65-71. Bir olduğuna görə o məsuliyyət, həyəcan mənim təsəvvürə gətirin. Bu qızcığaz ömrünə ilk dəfə əlinə mikrofon alan. Mikrofonumuz hanı burada? O mikrofonumu götürərdim. Əlinə mikrofon alan qız və təsəvvürünüzə gətirin ki, həyəcanla əlləri əsə-əsə, Belə əllər əsə-əsə mikrofonum gəlir, mən onu sizə təsvir eləyirəm. Mikrofon əlimdə gəldim səhnəyə və bu mahnını ifa elədim. Bir anlıq getdim o günlərə. Əlvida o günlər, ulduzlu gecələr, əlvida. Ömrümdən nə qaldı, nə qaldı vəfasız dünyadan. Əlvida günlər, ulduzlu gecələr, əlvida. Ömrümdən nə qaldı, nə qaldı vəfasız dünyadan. Mən səni izlədim, günah tək gizlədim, gizlədim. Hər səhər, hər axşam, hər gündüz, hər gecə. Gözlədim. Bu mahnı yadınıza gəlir? Bəli, Can. Çox gözəl mahnıdır. Təşəkkür edirəm sizə. Çox sağ olun. Əlvida deyən dilinizə qurban olun. Mən istəyərdim bu əziz günlərdə pis günlərimizə əlvida deyək, bir də xatırlamayaq. İnşallah, necə sizə bəyək dedim, xoş gəlmişsiniz. İnşallah, hər bir xoş günümüz bizə xoş gəlsin. Nə gözəl, amin deyirəm. Allah sizdən razı olsun. Həqiqətən də pis günlərimizə biz əlvida deyirik. Bugün nə pişirmişsiniz iftara? Bunu bilmək istəyərdim. Bugün inşallah yarpaq dolması deyirik də biz. Yarpaq dolması. Birdən sual verdim mən sizə. Çünki mətbəx verişimiz mətbəx verişi olduğuna görə xoşum gəlir həmişə belə suallar vermək ki, iftara nə pişirmişsiniz, imsakda nə yemişsiniz? Düzdür, Allah verəndən Allah nə veribsə şükür olsun. Amma yenə də maraqlıdır mənə. Bəzən elə yemək ola bilər ki, biz məsəl üçün onu gec-gec pişirərik, yadımıza gec-gec düşər. Ona görə soruşuram. Yarpaq dolmasını biz o gün hazırlamışdıq. Baxmadınız siz bizə ilk efirimizdə Nadir Qafarzadə ilə bərabər. Aycun xanım, indi bu dəqiqə sizə inanırsınız, televizorumuz yoxdur. Bilirəm ki, yəni bizim mənim sevdiyim veriliş başlayır. Ona görə vaxtım bildiyim üçün zəng eləmişəm. Aycan, çox sağ olun. Yəni televizorda yoxdur, o parası ki, mən baxa bilim sizə. Ay. Sizə qurban, Allah bütün imsakların, süfrələrin, iftar süfrələrimizi bol eləsin, bərəkətli eləsin. Bir də Aycun xanım, onu vurğulayım ki, qurban olduğum həmişə Ramazan vaxtında, Ramazan ayında mənə həmişə sınava çəkir. Oruç tutan vaxtımdan ta indiyə qədər.
görüm nəsə naşkürü edəcəkmiş. Şükür həmin vaxt bir bağlayacaq sıxıntımız olur. Amma Allah o qədər bərəkət verir ki, o qədər dualarımızla, iftarımızla, müsaqımızla Allah bizə, yəni o sizin hesabınıza, tutanların, oruç tutanların hesabına bizə də bir bərəkət verir. Şükür olsun. Amin olsun. Çox sağ olun. Təşəkkür edirəm. Yaxşı ki varsınız, sizin kimi gözəl. Pozitiv izləyicilərim var. Öpürəm sizi çoxlu-çoxlu və yenə də bizə zəng vurarsınız. Sizdən çox gözəl enerji aldım. Minnətdaram, təşəkkür eləyirəm. İndi isə bizim efirimizdə reklamlardır. Dünən Şükran belə göstərirdi sağ və sol. Mən bilmirəm nə göstərir, mən də belə eləyirəm. Reklamlar. Nuşican reklamlardan sonra davam edir. Xeyir olsun. Sabahın xeyir, xoş gəldin canım. Özlətdin özünü, buyur. Təşəkkür bizim edirəm. Mətbəximizə xoş gəlmişsən. Çox sağ olun. İnşallah. İnşallah eşitdim, məni burada işlətmək istəyirsiniz. Elə baxıram sənə ki, görüm mətbəxə necə baxırsan. Səni işlətmək istəmirik, Xuraman. Evində nə pişirirsən, başına dönün. Bax, evdə, mətbəxdə, məhədə, ayısı oğul, mətbəxdə nə hazırlayırsan, mətbəxdə tez-tez olursan sən, yoxsa işin gücün olur, yəni mətbəxlə belə aran necədir? İşim gücüm oldu, olmadı. Uşaqlıqda mənim anam mətbəxə məni buraxmayıb. Hə, mətbəxə, ay, sağ ol. Ona görə mənim həvəsim olsa da o həvəs məndə uşaqlıqdan ölübdür. Çünki mənim anam, Allah ilə nəvzə rəhmət eləsin, Şef Bover oxumuş aşbaz idi. Şef Bover rütbəsinə qədər Şuşada gəlib çıxmışdı sanatoriyada. Day, belə anan olandan sonra sən mətbəxdə nə işin var? Hə, qoymurdu, xoşlamırdı. Deyirdi ki, hələ ayağıma dolaşırsan, get işinlə məşğul ol. Mama, yadıma gəlir mənim zaman. Yadıma gəlir, Allah rəhmət eləsin. Ona görə elənəz rəhmət, ona görə də mən də belə... Bugün bir sən nə pişirəcəyik biz? Nədir, nədir, belə baxıram. Bəlkə də sən həyatında bir zəfə deyişdirsən o yeməyin adını. Çikmiruli. Xuramasan Allah. Belə bir yemək işləyəcəm. Mən bugün bir zəfə deyişdirəm. Yox, işləyəcəm. Bizim maralıdır ki bu... Amma burada belə başqa bir şey görmürəm. Adından hansı mətbəx oxşadırsan? Yəni hansı ölkə? Çinin zadın olar da yəni. Çin deyil. Gürcüdür, gürcü, gürcü. Gürcüstanda olub sənin həyat yoldaşın. Mənim həyat yoldaşım da olub, mən də olmuşam. Sən də olmuşsan. Tam sən həyat yoldaşıma istəyirəm zəng vurağı, nə deyirsən? Nə deməyə zəng edirsiniz? Bəlkə bizə kömək eləyər o. Hə, yox, siz elə eləməyin. Qoy, mən pişirim, qutarım, axırda zəng edin ki, dinən ay... Ay oğlan, bunu niyə almışsa? Yox, mən heç vaxt... Aa, mən onu heç vaxt demərəm. İzzət burada olanda deməli yemək pişirir, onu çaşdırmağa çalışıram. Boş edirəm, ay, sən bu işin də var indi. Deməli, deyirəm, ay, yox, sən çaşdırmayacam, qulaq az. Mən bu qadın tərəfdarıyam, qadın tərəfini tuturam, mənə deyir ki, sən bu işin də... Bir sözümü axıra qədər qulaq az, bir səbrin olsun. Yox, dedim, bəlkə indi məni gözləyir, ehtiyac olun. Bu heç bir yemək pişirə bilmir ki. İndi başa düşəm, niyə Kənan deyil, küçələrdə deyil yemək yeyir. Bu deyil yemək pişirə bilmir. İndi mən də deyirəm, nə qədər kişilərimiz belə profesional olsa, amma xanımların heç vaxtı ayağını vermərəm onlara. Heç bir zaman, ona görə də sənin narahat olma. Mən burada sənin yanındayam. Alo deyirik, sabahınız xeyir olsun Elçin bəy. Sabahınız xeyir olsun, hər birinizi salamlayıram. Xoş gördük, Xuraman bəyin həyat yoldaşı hal-hazırda bizim telefon xəttindədir. Necəsiniz? Buyurun. Necəsiniz, yaxşısınız mı? Çox sağ olun, yaxşı olasınız, təşəkkür edirəm. Pozitiv və səhər yuxudan tez durursunuz. Yatır ki, durada. Adətən tez dururum, çünki uşaqları məktəbə aparırız, işə gəlir. Maşallah. Yalnız burada tez durmaq. Maşallah, eşq olsun. Çikmürul adında yemək eşitmişsiniz, belə bir yemək. Mən əmrəmizə görəcək yeməkdir bu. Ah, maşallah, görürsən, Elçin qurmandır. Titisdə olanda giymişdim bunu. Nə gözəl. Onda siz həyat yoldaşınıza kömək eləyə biləcəksiniz. Yəni, siz təxmini bizim yadımıza salın görək, mən bilirəm o yeməyi artıq. Toyuq, toyuq. Təxmini yadıma gələn odur ki, orada toyuq əti var idi. Bəli. Deyirsən, qızartmışlar qoyul ətini. Çox doğru deyirsiniz. Qalan resepsin olsun deyə bilmərəm, çünki tam təyik xatırlamıram. Amma qoyul əti yadımın odur ki, onun üstündə var idi. İndi Xuraman xanımın qalan əsərlərdə kömək eləyir. Yəqin ki, Qoqada, sən qurban olun, bundan artıq nə kömək eləyəsən, day? Day, başlanğıcını göstərək. Yaxınlıqlarda sansa dur gəl bura, dur gəl pişirək. Gələ də bilərsən, ay nə gözəl olar, nə gözəl olar. Elçin, dur gəl qadan alım, dur gəl, məni, nə deyirlər, xilas edək.
Xurama sən elə demə, sən qəşək pişirəsən. Mən heyecanlandırma burada. Elçin bəyə təşəkkür eləyirik. Təşəkkür, sağ olun. Sizin işinizdən çox ayırmayaq. Təşəkkür eləyirik. Minnətdarıq zənginizə görə. Mənim xoşuma gəldi. İlk zəng həyat yoldaşından gələndən sonra nə ola bilər ki? Siz nətər ona yığdınız? Tilsimi qırmısınız? O, mənlə ifrə heç vaxt çıxmayıbdı. O Tərlanla dostu axı. Sağ olsun Tərlan. Tərlan, bundan sənə təşəkkür. Tilsimi qır Tərlan. Efirlərə çağır Elçin müəllimdən. Ay can, sən də çıxmırsan ha. Bizdə də problemdir. Biz heç vaxt bir yerdə efirə çıxmırıq. Heç vaxt, heç yəni qoymur. Nə rəhmətli qaynatam, qaynatamı hədsiz Allah ilə nəvzə rəhmət eləsin, hədsiz çox sevərdim. Onu istəyirdim ki, qonşu kanalda Zaurun verilişindən neçə dəfələrlə dəvət edirlər, orada ailə ilə çox dəvət edirlər. Dedim, heç olmasa papayla çıxaq da nə olar, dedi, yox, yox, yox. Çox qaldı, sənirəyində, qaldı, doğrudan da qaldı. Heç nə, o da öz xarakteri vardı, yəni hər kəsin öz xarakteri vardı. Hər evin öz kuralı vardı. Bundan bəzi təzə-təzə xoşum gəlmirdi o yəni qadağalarına. Çünki biz özümüz qadağalar qoyan adamlarıq da. Amma yavaş-yavaş, axırda 13 ildən sonra, 12-ci ildə tabi oldum. Razılaşdım. 12 ilə qədər qəbullanmırdım ki, necə sən məndən nefrə çıxmırsan, necə qoymursan. Amma çıxmırdı da. Amma mübarizə aparırdım da, amma indi aparmıram artıq. Onda qadağa deyil də, sən artıq yorulmuşsan, mübarizə aparmaq istəmirsən. Sən bunu zəhmət olması qeynəcəksən, ürəyim, canım, göz, çünki öz paltarına... Necə də yaxşı giymişəm, və biz yaşınlaşmışıq bugün, ikimiz də bilmədən. Sən də məndə və mən onu sənə kömək edəcəm bir dəqiqə. Bir gün bəzənib düzənmişdim. Yox, bu sənə mane olmur. Sən elə gəlir. Oxuyanda bundan oxuyacaq? Yox, yox, çıxardacaqsan. Oxuyanda çıxardacaqsan, gözəlim. Başlayaq mı, Xuraman? Başlayaq, ya Allah. Biraz gecikmişsən, yeməyi çatdırmaq lazımdır. Amma qadınların əlində yemək nədir ki? 2x2-dir. Mən bunu bilirəm. Yox, mən, bax, dünənlərim, dünən yox, sırağa gün. 2 gündür uşaqlara iftar, özümə iftar hazırlayanda. Maşallah. Uşaqlara da onların xoşuna gələcək şeylər. Uşaqlar da 6 bazar tuturlar, oruç. Maşallah olsun. Onların istəkləri olur da, restorandan müəyyən bir yeməklər istəyirlər. Mən də istəmirəm, çox örgədəm onları restoran, zakaz, restoran sifarişlərinə. Elə bir ki, 6-cı gün tuturlar, şaurma istədilər. Baxalı uşaq deyirlər. Can, Allah saxlasın, Xuraman. Çünki mən onlara belə fast foodlar alıb yedizdirmirəm. Çox redki hallarda, nadir hallarda. Gözəlim, mən də sevmirəm. Amma arada yeyirlər də. Şaurma isə, 2-6 bazar günü də tutdular. Dedilər, yenə şaurma inanacaq. Dedim, mədən uşaq həstə olar da. Hər dəfə birinci sulu yemək yeməliyik, nəminə isə. Sonra söz verdim ki, özüm pişirəcəm. Özüm deyilədim, tez-tez-tez-tez qəşək də alındı. Sağ olsunlar. 5 manatdan evdə satışa bıraqdım. Yağı versin. Bu mətbəxtdən heç xəbəri yoxdur. Nəyəcək indi? Mən özüm də bu mətbəxtdə təzəyəm də, qızım. Sən də burada, mən səni tərəfi tuturam, sən də mənə təngid edirsən. Soğan olacaq. Heç nə olmaz. Tök, tök, tök. Yox, nə qədər çox olsa o qədər yaxşı, qəşəng dadlı olur. Mən bir dənə müsbət tərəfim odur ki, ədviyyatlardan çox istifadə edirəm. Arada İlçin gəlir, üzr istəyirəm böyüklərimizdən, yoldaşım gəlir və deyir ki, ay Xuraman, yeri də süpür tökünə. Nə qədər ədviyyat, sarı kök tökürəm, hər şey, nə tapıram tökürəm də. Ürəyin nə istəsə elə götür. İndi nə inirəm, de görəm, dağarım, sən liqlufqanı verir, bacın qurban sənə. Nə verim? Söylə də, nədən başlayaq? Nədən başlayaq, bunu sən bilməsən, amma mən deyirəm sənə yenə də. Toyuğu qızardırsan, amma toyuğu qızartmaqdan qabaq axı... Yumusuz da yəqin ki, yuyub qoyulubdur. Məncə onu axı duz istiyot vurmalıyıq. Yuyulub, onlar hamısı yuyulub, amma yağ qızmalıydı. Sən biraz tez attın onu, yağ qızıb sonra atmalısın. Yağın qızmağını heç sevmirəm, bunu da yiyim. Yağ qızmalıdır, ona atan kimi... Yağ yanmağı çox pis xəstəliklər əmələ gətirir, dostlar. Yanmır ki, qızır, mən yanmaq demirəm canım. Nə fərq var, içində qızacaq da, sən də Allah sənə saxlasın. Yanmaqla qızmaq başqa şeydir, gözəlim. Dava dava deyib, ay kənan, Allah köməyin. O qədər pozitiv güləriz və o qədər gözəl keçib ki, birinci dəfədir sən bunu deyirsən yəni mənə. Dava-dava deyiləm mən gözəlim. Evdə deyirəm, burada yox. Yox, yox, hər şey çox gözəldir. Alo deyək, telefon xəttində bizim tamaşaçımız var. Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir, mənim gözəl aparıcı qızım. Can, necəsiniz? Xoş gördük. Mən sənin fanatınam, mən səni görürəm. Ay, can, çox sağ ol. Canım mənim.
Ay Allah, Gürcistanlısınız deyəsən. Bəli, bəli. Bəh, bəh, elə bizim yeməyimiz de Gürcü yeməkdir. Bəh, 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 bəh. Sizin ailənizi mən çox sevirəm. Çox sağ olun. Mən də sizi sevirəm. Allah o yoldan da saxlasın, babalarını da özümü de. Ay Allah, çox sağ olun. Sizi gördüm burada evinizdə, çox sevindim. Çox, çox sevindim. Allah səni qorusun, qızım. Həməsə yaxşı olasan, gülər üzdün. Çox sağ olun. Sözlüm. Mən səni təbrik edirəm. Çox sağ olun, təşəkkür eləyirəm, minnətdaram sizə. Özüm Gürcistanlıyam, mən elə gördüm. Can, sizin ləhcənizdən gördüm, mənim Gürcistandan çox rəfiqələrim var. Onlar çox istiqanlı, çox mehriban, məhəbbətini, sevgisini belə bildirən insanlardır. Allah sizi var eləsin. Çıxmırı ölü pişirmişsiniz heç bizim bugünkü yeməkdən? Pişirməyə pişirməmişəm, amma indi baxıram ki, siz nə bilim nətər eləyirsiniz, indi biz orada ayrı cür, siz burada, o deyə bizdə başqa cürə, sizdə başqa cürə. Sizi qınamıram, valla, gündə elə yeməklər çıxır ki. Ay, sağ ol, hə. Ona görə də valla, mən də birinci dəfə deyişdirəm elə, çıxmuruli. Siz necə pişirirsiniz ki, yəni, maraqlıdır mənə? Elə bil onu yağı azca qızdırırsam, aha, olsan, qəşək bütün əzbalarını atırsan üstünə, aha, qəşək, onu yaxşı-yaxşı qızardırsam, bəli, ondan sonra da qalın demeyəcəm. Ay xala, niyə demirsən, qadan alın? Qadan alın, başına dönüm. Allah eləməsin. Qonağımız Xuraman xanımdır, Xuraman Şuşalıdır, bizim Qarabağ qızımızdır. O birazdan Qarabağın gözəl yeməklərindən danışacaq. Yaxşı müğənnidir, yaxşı anadır. Sağ olun, varlasın. Çox sağ olun. Təşəkkür. Hamınızı çox deyirəm. Sağ olun. Çox təşəkkür eləyirik. Öpürəm. Biz də öpürük. Çox sağ olun. Toyuğu qızartmağı bilirdik. Ondan sonra baş verən hadisələr haqqında məlumat istəyirdik. Ay bacı, heç nə neyəcəyik? Qızardacaq. Ondan sonra qaymağı tökəcəyik üstünə, göydən doğrayıb tökəcəyik, sarımsağı əzib tökəcəyik, suda nə var hamısını tökəcəyik. Elə deyil, bala, canım gözüm, qaçışdırdım bir-birinə, hələ deyil. İnternetə vur da, internetə vur. Naxçıvanlar kimi, hələ deyil qızım. İnternetə vur, baxaq da. İnternetə niyə vururam, mənim gözümün qabağındadır. O mənim gözümün qabağındadır, Xuraman. Mənim burada söhbət, ulduzum, necə pişirməyindən gedir. Mən onu belə baxıb sən əzbər deyə bilərəm, sən də onu orada pişirə bilərsən. Yəni, bilsin necə, bu sənin özünün yeməyə qatdığın duzdan, o söhbətlərindən, mahnılarından, hamısını bir yerdə düyü də var, qatdığın, bilirsən necə, duzdan gedir söhbət. Bəli, yəni ondan söhbət, o getmir ki, bizi izləyənlər zaten bilirlər ki, yeməyə qayda və qanuna uyğun pişirmirik biz. Ürəyin necə istəyir, sərbəst ol. Sən istəyərsən, məsələn, ondan qaymaq vurmaya da bilərsən. Yox, yox, qaymaqla çox daxt olur. Məsələn, vurmaya da bilər, amma toyuq qəşəy bizə ilk dəfə qonaq gələndə mən toyuq qaymaqda pişirtmişdim. İstəyirsən bunu biraz xodunu artırıb, artır, sən biraz tez pişirsin. Aha, yaxşı. Buyur canım. Başım pişiri var, günə pişirtirəcəm, yeməyə heç nə yoxdur. Hə. Elçin müəllimə mən toyuq qaymaqda pişirmişdim. Spagetti ilə. Aha. Onun başını hələ aldatmışdım. O da fikirləşmişdi ki, mən dadlı yeməklər pişirirəm. Yəni, doşab almışam, bal çıxıb. Bəli. Sonra gördü ki, elə Xuraman bir gün toyuq qaymaqda pişirir, bir gün göbələk qaymaqda pişirir, bir gün ət qaymaqda pişirir. Sonra üçün birləşdirirəm, pişirirəm. Spagetti ilə, düyü ilə belə də qarışdırıram. Dedi ki, başqa yemək yoxdur menüda. Can. Dedim, mamama nə əlif? Mamama zəng elədim. Mamama deyək ki, mamama bizə yemək göndər. Mamama nə gəlib deyir, ay Allah. Rəhmətliyim, mamam da pişirirdi qazan-qazan. Göndərirdi, qoyurdu xala Cenika. Oradan qızdırırdı, oradan yerdi. İşləyirdik də həm də. Bir də sən çox bağlıydın, yadıma gəlir. Hədsiz, hədsiz. Hər yerdə mama ilə, yadıma gəlir. Həyat işlə bizi belə sınava çəkir. Dünəndə mən atamı xatırlayıb axşam. Can, Allah rəhmət eləsin. O qədər dayanma, inan Allaha, gözlərim bugün ona görə şişib demişim, ilahi, mən səhər efirə necə görsənəcəm, özündən asılı olmayan hisslərdir insan. Özümüzdən asılı deyil, Aygün xanım, amma biz onları buraxmalıyıq. Onları buraxıb və həyatımızı evlatlarımıza görə yaşamalıyıq. Allah evlad olmayanlara da evlad nəsib eləsin inşallah. Çünki evlatlarımıza da sağlam valideyn lazımdır. Onlar üçün biz həyatda olmalıyıq. Düz deyirsiniz. Evlat demişkən, balacanı bugün eşitdim, ilk dəfədi baxçıya aparsın. Allah saxlasın. Xuramanın evlatları çox gözəldir. Maşallah, doğrudan deyirəm, dəfələrlə biz bir yerdə olmuşuq, çox gözəldirlər. Allah onların bəxtlərini də özləri kimi gözəl eləsin inşallah. Amin, Allah, amin inşallah. Allah olmayanlara versin evlad və evlad acısı da bizə yaşatmasın.
bağçıya. Dünənlərim iftar süfrəsinə getmişəm. Bizim əzizimiz Leyla xanımı dəvət edirdi. Getmişəm, oturmuşam, oturmuşuq burada. Leyla xanım deyir ki, ay Xurama xanım, bəs kimin evindəki iftardayıq biz? Həmin xanımın 5 dənə bağçası var, hansı sənə yaxındır, ora nə bilim nə isə? Deyirəm, buyur. Ziyafət xanım, danışdın, belə tanış olduq, sən də tanıyırsan. Biz yaşıl geyimdə olanda bizim masada ilə əyləşmişdi o xanım. Tanıyıram, bəli. Hə, dedim ki, nömrəsini götürdüm, yazışdıq, həm də o vaxtdan bizdə şəkil var idi, mən telefonla çəkmişdim. Təsadüfdən də baxı, yaşıl geyimdə olanda izləyirsən, bugün də yaşıldayıq. Gecə ilə gəlirəm elçi yoldaşıma, deyirəm ki, ay elçim, bəs Məryəmi sabah baxçıya verir də, mənim çəkilişim var. Mən çəkilişə gedəcəm, oradan məşqə gedəcəm. İşlərim çoxdur, Məryəm də məndən gəzməsin də. Yankada gələ bilmir evə. Zəng eləyirəm Ziyafət xanıma, deyirəm ki, sabahlarım Məryəm gəlir baxçıya. Deyir, oy, nə yaxşı. Nə gözəl. Gətirəm, deyirəm, mənə tez adresi atın. Bugünlərim Məryəm ilk dəfə baxçıya gedib. Bir sevinə-sevinə baxçıya gedib və mənim Məryəmdən canım qutarım. Xeyirli olsun. Saat 6-ya qədər. İngilis dilində öyrənəcək indi inşallah. Görək də, görək. Biz valideynlər istəyirik ki, evlatlarımıza hər şey verək. İndi bilsən necə olacaq? Axşam gələcək, onun ilk günüdür. Başın, qulağın gedəcəyi. Danışacaq. Bəli, danışacaq. Baxçada baş verən nə oldu hamısını sənə bir-bir-bir danışacaq. Səbirlə onu dinləyərsə, yaxşı buzdur. Elçin istəmir. Elçin də deyir ki, yox, bax, deyirəm, ay elçin, birincisi özəl baxçadır. Heç dövlət baxçasından da narazılığım yoxdur, amma özəl baxçada bir başqa cür yanaşma olur da uşağa. Kamera var, baxacaq, görəcəyik, qoy getsin. Deyir, yox, qoyma, yazıqdır. Deyirəm, mən yazıqam. O qədər görüb, amma hər baxça elə deyil. Məsələn, mənim övladlarımın da getdiyi baxça var idi. Solmaz müəllimənin baxçası. Çox da gözəl baxçaydı, çox da yaxşı baxırdılar müəllimlər. Əlbəttə ki. Ay, sağ ol, sən dərsən taxtın. Məni qınamayın, mən özüm də axtarıram səndən bərabər. Çünki yavaş-yavaş öyrənirəm də mən də. Yavaş-yavaş elə üstünə sıçramasın, yağ. İstiliyini artırdım sənə görə ki, sən uşa azal, tez olsun. Yox, yaxşıdır, qınamayın, qoy tez pişsin. Qızaracaq, qəşəm elə qıpqırmızı qızarsın o. Bəh, bəh, bəh. Nuşi Can reklamlardan sonra davam edir. Buradan qaynanamı öpürəm, bağrıma bastıram və bu qaynana mahnısının bütün qaynanaların şərəfinə səsləndirdik. Bəli, ekskluziv idi. Bax, nə gözəl, sevirəm səni, gəl gözəlim. Ekskluzivlər bizim verilişdə olanda çox sevindirici olur. Çox qəşəy mahnıdır. Çox gözəl mahnıdır. Qaynanalara aid mahnıdır. Bəli. Və qaynanalar, biz özümüz də birazdan yaşdaşacaq. İnşallah, Allah nəsib eləsin. Biz də qaynana olacaq. Ona görə də, yəni, bəzən qaynanalar deyir ki, gəlini pis deyirlər və yaxud da nəsə deyirlər. Adın, məsələn, adın da belə fikirləşir ki, sən özün də gəlin olmuşsan da nə vaxtsa. Sonra gəlin də qaynananı pis deyir. Və sən özün də indi fırlanıb nə vaxtsa gəlib zaman çatacaq, qaynanı olacaqsan da. Allah nəsib eləsin. Yəni, belə bunlar bir-birinə bağlı olan şeylərdir də. Ona görə də... İndə əkərsən, onu da biçərsən. İnşallah yaxşı olarıq bizim də... İnşallah yaxşı da olar. Mən də qaynanamı salamlayıram. Öpürəm, mənim ilk evrimdə səni vurmuşdu. Gözəl-gözəl pozitiv sözlərlə. Təşəkkür. Bizə zəng telefon bağlantıda tamaşaçımız varmı? Amma mən sənə bir dənə söz deyim də. Mən bu mahnı, musiqi var idi, sözlər Azərbaycan dilində gəlməsi üçün də, yazılması üçün. Mən fikirləşdim ki, bəlkə internetdə qaynana ilə bağlı sözlər olur. Mənim şairliyim var, yazmağım var. Dedim, oradan götürərəm, biraz buradan düzəldərəm də, tez olsun. Sabahlarım studiya, gecə mahnını görmüşəm, sabah gedirəm oxumağa. Baxdım, internetə girdim, ay bacı, bir dənə qaynana haqqında yaxşı şiir tapmadım. Hamısı iynəli sözlər, hətta Allah rəhmət eləsin, Nüsrət Kəsəməlinin çox belə qaynanaları, belə acı bir şeiri var, belə təhbəhdən şeiri var. O da yəqin bəlkə zarafat üçün. Əlbəttə ki, o da, yəni, var da, yəni, Allah bütün yaxşıların canına sağlıq versin. Pislər də çevrilib yaxşı qaynana olsunlar. Mümkün deyil, o mümkün deyil. Pis gəlin və pis olacaq, pis qaynana da, ya mümkün deyil. Allah nəsib eləsin, amma zəhərsinə. Yəni, insanın zatı, özü, insanın təməli. Mən bir dənə də söz deyim, Aygün xanım. Fərq etmir o, gəlin olur, qaynana olur, fərq etmir o. Mən ancaq xoşlayıram ki, elə qaynanaya qaynana deyilsin. Bəli, mən də. Buna bəlkə məndən inciyərlər. Söhbət ondan getmirə, ana demək, mən bəyənmirəm ana demək, yox. Çox doğru, mən də onu fikirləşirəm. Amma qaynananın qaynana adı var da, gəlinin gəlin adı olduğu kimi qaynananın qaynatanın da qaynata adı var.
Çox xoşum gəlir ki, qaynana deyərək səsini. Düzdür, mən qaynanama Validə xanım deyərək müraciət edirəm. Qaynana nadir hallarda deyirəm, tam ki, söhbət arasında deyirəm. Aha. Amma qaynana deyərək sırf belə də, qaynana elə deyil, belə deyil, Validə xanım belə deyil, belə deyil. Mən də amma, deyirəm, eynən mənim. Mən xoşlayıram ki, əslində çox istəyirəm ki, o, hər kəs qaynana deyərək və qaynanalar da elə qaynana deyilərək özlərini təqdim eləsinlər. Bəli. Yəni, ay mənə mama deyir, nə bilim, düzdür, o da, onda hər kəsin öz istəyi var. Amma mən inşallah qaynana olanda Allah mənə nəsib eləsin i̇nşallah, qaynana olmağı. Mən yeznəmə də, gəlinimə də Allah nəsib eləsə, deyəcəm ki, elə mənə qaynana deyərək müraciət elə. Deməli, ən orijinalı. Ay mənim evimin gəlini, önlüyünü taxaq. Ay mənim gözəl gəlinim. Ya da bir şey qalmayıb, önlüksüz də işləyə bilərik. Tamam, işlən. Çünki hər dəfə çıxardıb taxanda. Bax, mən sənə görə deyirəm ki, mənə önəmli sənin geyimindir. Bax, sənin üçün azaltmışam ki, sən səhnədə oxuyanda yanmasın o. Çox sağ ol. Mən sənin tərəfindəyəm. Bax, bilirsən, görürsən, hər işə. Biz bacı-bacı. Beyli bacı, gözəl bacı mənim. Bax, suyun da qaynayır burada. Xurama gör nə gözəl. İnşallah iftara yemək fikirləşənlər bişirin. Asandır, belə çətin deyil. Məncə, büdcəsi də elə baha deyir. Amma çox qəşəkdir, xoşuma gəldi ha. İndi birazdan bu sobada da olacaq. Allah. Çox qəşək bir yemək. Aygül xanım, mən artıq bir ildir ki, gecələr yatmıram. Çox pis, bəli, çox pis rejimim var. Sən də mənim kimi imsaka dura bilmirsən, yoxsa durursan? Yox, heç mən imsakda bir şey yemirəm. Nadir hallarda nəsə yiyənəm imsakda. Namaza görə, həm də özümdən asılı deyil. Uşa bir ildir mən belə rejim pozğunluğu var məndə. İndi də uşaqları məktəbə yola salmayana qədər yata bilmirəm. Məktəbdən də sonra bir saat bu telefonda çeyləyirəm, başım qatılır. Yəni, çox pis rejimdə. Bugün də sizə gəlməkdə heç yatmamışam. Canım sağ. Zərrə qədər gözümü yuma bilməmişəm. Nadir mənim yadmadı, o da deyirdi. Gecən zərrə qədər yatmamışam ki, ay gün verişində deyirdi, yatıb qalaram. Əvvələr yatırdım. Canım, çox sağ ol, gözəli. Əvvələr heç olmasa 2 saat də olsa yata bilirdim. İndi onu da yata bilmədim. Minnətdaram, doğrudan xurama, səhər yuxudan durub gəlmək. Bilirsən, ay gün, bu sənin ilk verilişindir. Mənə zəng eləyəndə dedim ki, baş üstə. Səhər efirləri mənə çox əziyyətlidir, çünki mən gün ortaya qədər yatıram. Biz bilirəm onu. Amma dedim ki, Aygünün bu verilişində, çünki həyat o qədər bumerangdır ki, əgər bugün mən sənin yanındayamsam, mən bilirəm ki, sən səhərsi gündə Allah yaxşı günlər nəsib eləsin, həmişə bir-birimizin yanında olaq. Əlbəttə ki, elə şey olur. Biz zaten bir yerdəyik, Xuraman. Hə, həm də olsun Allah. Onu çalışıb biraz xırda-xırda doğrayarsan. Lapbala, başın var olsun. Ayca, danır. Deməli, Xurama xanım, siz Qarabağlısınız, Qarabağ gözəlisiniz. Bəli, bəli. Qarabağa, Şuşaya və o mətbəxə aid yeməklər bilirsiniz. Həmçə çox maraqlı olub mənə. Yəni, olan özəl belə mətbəxə. Bizim aşımız çox danışılır da, ən çox da belə Qarabağın aşı. Yağlı Qarabağ aşı, ona görə bayaq deyirdim də, yağı nə qədər çox da yüksək verir. Mən də yağı sevmirəm. Mən xoşlayıram yeməkdə yağ çox olsun. Yeməsəm də, yenə də yağlı olmağı yaxşıdır. Röyşanə yadım açdı. Röyşanə xam o da deyirdi, yağlı, quyruqlu. Yağ dad verir də. Əlbəttə ki, dad verir. Özdə ki, quyruq D vitaminidir, dostlar. Bax, dünən şükrana deyirəm mən onu. Aha, şükrana deyirəm onu ki, quyruq yemək lazımdır, xolesterin deyil, deyir, yox. Quyruq, yəni bu da idmançının fikri. Buyur, sən o haqda danış, mən istəyirəm. Yəni ki, nə qədər yağ yeməyi, yanmış yağ babşı yeməyin, dostlar, çox Amma quyruq yeyindir, quyruq çox yerlidir. Mən çox xoşlayıram, ətə quyruq vurulanda vəşi çox sevirəm. Biz Qarabağlılar belə yəni də... Bəs Şuşaya aid ayrıca yemək varmı Xuraman? Aşlardır da, aş. Yəni belə bir adı yoxdur. Bəlkə də var, bilmirik, ola bilər. Şuşanın... Bir dəfə mən bir verilişə çıxmışdım, orada mənə pişirtdirdilər, bax, səninki kimi, Allah köməyiniz olsun. Nəyəsə pişirmişdim, amma yadımda qalmayırdı. Mən yeməyə çox meyilli adam deyiləm də. Zaten görünüşündən görsənir o. Maşallah, doğrudan da mı Xuraman? Maşallah gedim. Maşallah doğrudan da çox hər zaman formadasan. Həmişə yadıma gəlir, Xuramanın biz görüşəndə deyir ki, gecələr mən deyir, ancaq su içirəm. O vaxtlar yadıma gəlir, deyirdin ki, və bir də Xuraman həmişə bir dənə söz işlədir də, onda ailə həyatı qurmamışdı, mən ailə həyatı qurmuşdum. O söz heç vaxt mənim yadımdan çıxmaz. Sənin bəlkə də yadından çıxıb Xuraman, sən yadına salacam. Deyil mi, ümumiyyətlə Xuraman, sən fikir versən, insanın bir pis söz yadından çıxmır, bir də yaxşılıq. Yəni, insana bir yaxşılıq eləyən insan onu dolmur, bir də pislik eləyən insan onu dolmur. Bu, doğrudan belədir. Mənə bir dəfə dedin ki, təzə ailə qurmuşam, biz görüşdük verilişlərin kanalların birində, ikimiz də efirdə idi. O da səhər efirdə, canlı efir idi. Dedin, səni təbrik edirəm, Aygün, xoşbəxt olasan, amma çalış...
ailədən hər yerdə ailə haqqında, yoldaşımın sənə olan sevgisi haqqında, bacardığın qədər heç kimsələrin yanında danışma. Elə danış, səndən soruşanda yaxşıdır hər şey. Öz xoşbəxtçiliyini heç kəsə göstərmə, bildirmə. İnsanların deyir, inan ki, gözü dəyər. Yəni, düzdür. Bu sözü mənim həmişə yadıma gəlir. Ona görə də həmişə çalışıram ki, yəni, ümumiyyətlə, ailə mövzusu haqqında, yəni, bəziləri var, məsələn, üzr istəyirəm. İnanın ki, heç evində elə abuhava deyil, amma Instagram görüntüsü üçün elə belə görüntü üçün şəkil çəkib o xoşbəxtliyi elə göstərir. Amma, amma şəkili Instagram bitdi, yəni bağladı və onlar müsibət. Mənə adətən çox deyirlər ki, Aygün xanım, niyə siz paylaşmırsınız? Mən məsəl üçün Instagramımda biz ailə ilə bağlı çox paylaşımlar məndə yoxdur. Bu o demək deyil ki, yəni gün sən o sözün mənim üçün. Mən bir sözlük. Şey oldu, yəni, qulağında qaldı. Bəli, o söz doğrudur, çox gözəl. Çünki mən gözümlə gördüyümlərim var ki, bütün günü özünü reklam eləyib, amma sonuç olaraq yəni yaxşı olmayan bir şeylər görmüşəm. Mən ancaq məndə necədir? Mən bəzən qaşınıram belə bir söz olaraq, yerdə paylaşıram, baxıram şəkil qəşəng aldım, nə isə. Bax, oradan tutalım ki, uşağı paylaşdımsa, mütləq yıxılmalıdır, bir şey olmalıdır. Yoldaşımla nəsə bir videolar çək. İndi TikTokda biraz mən aktivəm, belə deyim də. Ara sıra ona videolar eləyirəm. Aktiv olmaq lazımdır. Mütləq ki, videonu buradan paylaşdımsa, oradan bizim davamız düşür. Yəni, ailədə nəsə söhbət olur. İndi sən görürsən, mənə dediyin mənim yadımdadır. Amma özüm əməl eləmirəm. Mən sənin özümə xatırladacam onu. Çünki sən o sözləri mənə bilsə necə demişdin. O qədər bir gözümün içinə baxmışdım sənə sözləri deyəndə. İçdən və sevgi ilə demişdin. Yəni, bu da mənim yadımda qalıb. Ona görə də heç vaxt yaxşı söz unudulmur. Xurama, sarımsağı əzməyəcək biz. Əzəcəm, sonra əzəcəm. Doğruysan ki, rahat əzəcəksin. Rahat əzəcəm. Çünki belə əziyyətli qol gücü tələb edir. Məndə də elə güc var. Bəli, şükran kimi. Yoxsuz oruc adamı. Can, şükran kimi, şükran mənəçinə. Dünən burada düşbərəni yayanda xəmirini bir tək görərim. Bir dənə mənə düşbərə düşmüşdü ona, Xurama. Əslində mənə çox yaxşı düşüb, ha. Hə, sən doğruda, sən də rahatdır. Xurama, təsəvvür et, mənə bir dəqiqə, əlində oxluy və də bax, elə bir ştanga qaldırır. Belə də udarır, o qədər udarla o xəmiri belə yaydısa, xəmir yapışdı, qopmur indi. Oradan hamı gəlib köməyə ki, xəmiri qopartsın. Yəni ki, qol gücü idmançılarımız, maşallah, maşallah. Xurama, bu çox güc. Xurama, hansı belə bir yemək var ki, yəni o yeməyin dadı sənin damağından getməyib? Nə vaxtsa yemisən, haradasa yemisən? Belə bir yemək olub. Allah elə nərzə, yenə də rəhmət eləsin. Anamın pişirdiyi yeməklər heç unutmuram. Və çox qəribədir ki, anamın o pişirdiyi kotletin dadını... Heç nədən ala bilmirsən? Heç nədən ala bilmirəm. Bir dəfə anam təzə rəhmətə gedəndə gəlinimiz dedi ki, nə istəyirsən ürəyim? Mən də üzr istəyirəm böyüklərimizdən. Üçüncü evladıma namizəd idi. Bəli. Dedim ki, kotlet istəyirəm. Anamın öz qazanında pişirmişdi, eyni gəlini örgədi, baxı, istər-istəməz də gəlinə məktəb qoyub gedibdi anam. Soğanları xırda-xırda, qırmızı soğanı xırda-xırda belə üstünə eləmişdi. Belə gəldi, yemək gətirdi mənə, qardaşım gətirmişdi yeməyi. Oturdum belə, özdə ağır depresiyadaydım, kravatda otururdum, kravatda yeməyimi yerdim, hər şey kravatdaydı məndə də, pasteldən çıxa bilmirdim. Heç kəsə vermədim o kotleti. Yedim. Və birdən belə partladım, başladım ağlamağa. Çox pis, heç sevmirəm travmalarımdan barışan bir insanam. Sanki görsən, elə bir nöqtəvə toxundum sənə yeməyi. Ancaq sonra dedim ki, bir də mənə heç vaxt mamamı xatırlayacaq, heç vaxt yemək pişirib göndərməyin. Heç vaxt. Yəni onu... Yəni, ancaq onun o kotleti üçün çox darıxıram, hədsiz. O yəni ki, bu yaxınlarda da Lənkərandaydım, Novruz bayramını biz orada keçirdəndə. Şüyüddə aş. Özdə, şüyüddə aş da bir gündə keçmişdi, yəni ki, elə bir dünən pişirilən idi.
Onu yedim, o da yine anamı hatırlattı. Ama bu restoran idi, yani qəsdən belə bir şeydi, yani hatırlatacak bir şey değildi. O da dadı ağzımda kaldı. Səhərsi gün yine sipariş elədim, dediler yoxdur, qutarıbdı Xuraman xanım. Biz tez deseydim, pişirərdik, demedim ancaq. Can, demek ki, mənim yani, tək mən deyilmişim duygusuna. Elbette ki, elbette ki. Xuraman da mənim analar bekarıymış, mən də atamın o gülüşü üçün elə darıxıram ki. Can. O gülüşü, o zarafatları üçün o qədər darıxıram, çox darıxıram. Yani, Aygün xanım, yani biz aslında çok şükür eləməliyik ki, Allah bizə gözəl valideyn nəsib edibdir. Var evlatlar ki, heç ata sığalı görməyiblər. Var evlatlar ki, heç ana sığalı qayğısı görməyiblər. Amma şükürlər olsun Rəbbimizə ki, Rəbbim bizə bunu yaşadıb və valideynlərimizə də belə evlat veribdi ki, biz onlar için gözyaşı tökürük, onları unutmuruq, onları yad edirik. Mən düşünürəm ki, valideyn üçün də ən gözəli oldu ki, evladı onun için gözyaşı töksün, onun için darıxsın və onun için savab əməllər eləsin. Gözəl əməllər, gözəl ehsanlar eləsin. Çox sağ ol səmimiyyətin üçün. Çox yəni, əsas budur. Edirəm, çox sağ ol. Yəni, hamımız zaten köçüb gedəcəyik. Bu dünyanı heç kim tutub qalmayacaq. Amma travmalarımızla barışmalıyıq. Travma, inanırsan, insan yadına düşəndə, bak görsən, desən, mənə bir də anamın yeməyini pişirib göndərim. Sənin özün aslı deyil. Mən özü uşaqlara da vermədim. Mən hər şeyimi bölən adamam da. Onu heç kəsə vermədim. Elə bil ki, çox belə dəyərli izləyicilərimiz. Görməmiş kimi də belə bir söz var. Yedim, elə yedim. Özləmiş kimi. Yəni anamın, sanki anamın əllərindən hazırlayıb. Ay sağ ol, elə idi. Doğrudan da elə idi. Mən bilirəm, çünki anava çox bağlıydım. Bizim efir qarşısında bizi izləyən izləyicilərimizdən, yəni özürlü hesab eləyin. Çünki bizim də, biz də ağlamaq da olur. Bugün gözəl gündür. Gülmək də olur. Yəni bu təbiilikdir. Bizi izləyən hər kəs, bəlkə də indi çoxları bərabər, bizimlə bərabər duyğusal insanlar, onlar da bizim kimi belə kövrəldilər, ağladılar. Çünki valideynlərini itirən tək biz deyilik. Yəni yavaş-yavaş hamı itirə-itirə gedirik. Hacı Şahinin bir sözü var idi. Allah rəhmət eləsin. Deyirdi ki, itirə-itirə gedirik. Evet. Bax, mən ən çox onun baxıb ağlayırdım atam üçün. Mən alo demək istəyirəm. Sabahınız xeyir olsun. Bizim Şirvandan telefon xəttində tamaşaçımız var. Xoş gördük. Salam Aygün xanım. Salam. Hoş gördük canım. Çok sevirik. Çok sağ olun. Sizden çok hoşumuza gelir. Mən öldürürsünüz. Şirvan Əli ümumiyyətlə sizi çok istəyir, çok sevir sizi. Can. Ve verilişiniz de çok hoşuma gelir. Sizin səmimiyyətiniz çok şirin gelir adama. Ay, nə gözəl, nə xoş bizə. Uğurlar arzulayıram. Təşəkkür edirəm. Qonağım Xuraman xanımdır. Görün necə səliqə ilə... Keçmişəm, mənlə danışmırsınız. Səliqə ilə yemək pişirir. Xuraman xanım, görürsünüz özü kimi. Salamım var. Aleykum salam. Aleykum salam. Bəli, gözəl Xuraman. Ramazan ayı ümumiyyətlə bayram ayıdır. Gözəl, gözəl. Sizə mübarək deyirəm bu ay üçün. Çox sağ olun. Sizə həmişə... Can sağlığı arzulayıram. Çox var olun, çox təşəkkür edirəm. Və Aygün xanıma, Aygün xanım və Raman xanım, Şirvanda sizi həmişə gözləyirik. Can, çox sağ olun. Şirvanda bizim qohumlarımız yaşayır. Verilişiniz uğurlu, daim olsun. Amin, amin. Təşəkkür edirik, çox sağ olun, gözəl xanım. Zamanınızı ayırıb, bizə həm baxırsınız, həm zəng telefon açırsınız. Çox qəşə səliqəli işləyirsən, deyim biləsən. Mən baxıram sənə bayaqdan. Yavaş-yavaş, səli, Röşanə xanımı görsəyin sən burada bir dəqiqə üçün... Röşanə, danışığı nətərdə pişirməyə deyil alacaq. Yemək, o çox qəşə pişirdi amma, inan Xuraman, çox qabiliyyətli xanımdı. O, statuslarına mən baxıram, yəni WhatsApp nömrəmiz bir-birimizdə var da. Vay bacı, bu necə kökəlmir? Bu bütün günü qonaqlıqlarda, özdəki rəf qızlar kurbudur. Çünki idmana gedir, idmana gedir, bütün günü məşq edir. Və bir də, qatlı yeməklər. Əli o qədər itidir, çox sürətli və bir də çox da səliqəli. Maşalsan da heç də ondan geri qalmırsan, çox qəşəy hazırdır. Sən toyuqı görünəcə qızartdın, qıp-qırmızı. Qaynanam, qaynanam, əziz qaynanam. Xuraman bayaq deyir, mənim gəlinimiz anamdan dərs keçmişdi. Həqiqətən də bu belədir, qaynanadan dərs keçirir. Baxırsan, qızlar anaya yox, qaynananın xasiyyəti. Məsəl üçün, mən anamın xasiyyətini üzərəm. Heç mən xasiyyətdə anama oxuşamamışam. Gəlin ocağa gəlir. İnanın ki, mənim xasiyyətim, anamın xarakteri tam başqadır. Düzü, mən atama oxuşuram xasiyyətdə. Bəs bacı, bizi niyə alıblar? Bir də qaynanamız oxuşadan eyni xarakter, eyni insanıq demək olar ki. Qaynanam, yəni doğrudan da çox maraqlıdır ki, mən elə bir sanki onun qızıyam. Adətən elə olur, yəni gəlin deyir ocağa,
çəkər. Doğrudan elədir ya. Bunu doğrudan həyat yoldaşlarımız da təsdiqləyər də. Yəni onların da dilindən, mən yoldaşımın dilindən eşitmişəm ki, mamamın xasiyyəti səndə. Ha, gör, niyə elə olur görürüz? Yaxşı tərəfimdə, yəni tələb etibə tərəflərimdə. Xurama, bugün çox qəşək görsənirsən. Can, yoxsa dinlə belə davə bir şey yapmayacaq. Yox, yox, ay, deyil qatmayacaq. Çox, mən qatmayın da şişirəm, amma sən şişmirsən. Mənim üzüm gözüm şişir, amma sən də... Mən də şişir, yox, bacı şişir. Yox, yox, qəşəngsən, bugün çox qəşək. Bayaq baxırdım sənə orada, televizorda da. Bir söz deyim də, dostlar. Bu rəng sənə çox yaraşır. Bu Ramazan ayı o qədər gözəl, nimətli, o qədər bizim hər dəqiqəmiz qızıldır da, hər saniyəmizdə. Gedirir, birazdan darxacıyıq. Dünən biraz çox ibadət eləmişəm, çox zikr eləmişəm və duaları Azərbaycan dilində oxumuşam. Çox vaxt ərəb dilində oxuyuram, amma indi Azərbaycan dilində oxuyuram. Yox, yox, sadəcə olaraq. Dualı, ha, bildim, bildim. Daha belə dərinə varmışam, o qədər belə dualar eləmişəm də, səhərəcən oyaq qalsam da, yəni ibadətdə olmuşam. Allah qəbul etsin. Və səhər doğrudan gördüm ki, üzündə dəyişikliyi həmən hiss elədim. Dərim, ya Rəbbim, ya nə bilim, sənə qurban olmay Allah, yəni hər şey sənin əlindədir, hər şeylə gözəlini ver bizə. Allah əskərlərimizi qorusun, Allah ordumuzu qorusun, Allah Ali Baş Komandanımızı qorusun, Allah devlətimizi hər... Bütün devletlerden güclü eləsin inşallah da. Amin. Pis gün bizə Allah nəsib eləməsin. Yəni Allah ruzimizi bol eləsin, canımızı sağlıq eləsin. Ha, amin. Bu ay gözəl aydır. Dualarımızı əsirgəməyək bir-birimizə. Bir doğru. Və travmalarımızı buraxaq. O gedən deyil. Dünəndə qaldı, bugündən yaşayaq və sabahı gözəl planlarla həyata keçirdik. Bax, gəlsən sənə baxıram. Nə gözəl dualar etdin, çox sağ ol, ay Frama. Mən də sənin o dualarına qoşuluram, amin deyirəm. Bizi izləyən tamaşaçılarımız da indi, bax, inan ki, çünki mən özüm tamaşaçı olaraq verilişlərə baxanda, bu dua səsləndirəm ki, mən əlimi belə açıram və deyirəm amin, amin, amin. Bizi izləyən tamaşaçılarımıza da deyirəm, çox sağ olun, amin deyəm. Mən deyirəm, burada bir dənə mahnı oxuyun, əgər sənə reklamın yoxdursa. Xuraman, olar deyil, çünki Aysa reklama çıxacaq. Əsas məsələ. Ondan sonra sən onu 100% sənin də dilindən eşidəcəm onu. Amma sən istəyirəm, ay Xuraman, bir reklamları necə elan eləyərsən bizim üçün? Belə özünə məxsus. Hansı reklamda oxuyun? Yox, yox, bu reklam yox. Adi reklamlara, hansı kamera istəyirsən dey. Dəyərli izləyicilərim, bugünlərim Space kanaldayıq. Aygün xanımın çox maraqlı verilişinə. Siz də baxırsınız, biz də qonağıq, ləziz yeməyimiz pişirilir. Nurşican reklamlardan sonra efirdədir. Biz izləməyə davam edin. Reklamlar. Nurşican reklamlardan sonra davam edir. Ritmik əsil. Çox gözəl mahnıdır, çox təşəkkür edirəm ona və bu mahnının Şuşada klipini biz çəkdik. Həyat yoldaşım sağ olsun, var olsun. Və onun dostları Tərlan, Tali, İbrahim, Elnur bəy montaj etdi, qrafik işləri gördü. Bakı Milli Qeym Evi Şuşanın tarixi qeymlərini mənə verdi. Hə, çox gözəl. Şuşadakı gecə qaldıq və gözəl klip ərsəyə gətirdik. Duzunu atmışam bunun? Yox. Atılıb, at, mən atmışam. Hə, nə yaxşı. Mən də atardım üstündən bir də. Ona görə soruşum. Belə şeylər eləmədi. Bax, ona görə ya da bir adam olmalıdır. İki qosun var. Toyğumuz ambaya biraz deyək. Evet. Qaymağı da hazırlamışsan, maşallah, qızım günü səni gəlişdirir. Reklamlarda dedim, tez-tez eləyim ki, mahnıya vaxtı olsun. Aha, onu üzərinə... Sağ ol, ay Tərlan. İndi onu üzərinə... Qız nə qəlbə qız deyir, özüm eləmişəm, sonra sağ ol, ay Tərlan. Hə, Tərlan kömək elədi, sağ olsun. Tərlan, biz orada barası... Hər evə lazımdır. Məsə keçik yeməkləri pişirir. Biləm, biləm. Kişilərin hamısı yaxşı yemək pişirir, ay cəmahat, biləsiniz. Amma evdə bir dənə də o yemək pişirir. Evdə bir dənə də yemək pişirmir, bax o. Əlini ağdan qaraya vurumur, hə, Tərlan? Valla, xanım istəsə, qadın istəsə, qadın elə bir güclü qüvvədir ki, istəsə, ilanı yuvasından çıxardar. Hə, hə, bəli, inanıram, bəli, bəli. Mən sözümü dedim, söz gəlsin, sözün götürsün. Qaymağı tökürsən bura, həyatım. Başda, başda. Sobaya sonra göndərəcəyik onu. Hə, inşallah, bismillah. Bismillah elə at ora. Prosto solsunuz elə bir çox deyə. Əndər, hamısını belə əndər. Yavaş, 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 bismillah. Özdə ki, bir də deyir ki, yeməyə nə qədər qəşək bismillah deyərsən, dua oxuyarsan, məhəbbət duaları oxuyarsansa, o qədər həmd, ixlas, nəyi bilirsiniz də, nəyi bilirsiniz. Oxuyun, qoyun, datda olsun.
Sən həmişə fikir verməmsən, kişi nə qədər ac olursa, qadın o vaxt dadlı yemək bişirir. Döyülməməkdən öqür. Kişi əsəbi varsa, əsəbi olanda o tez bacaq. Bəli, eləyirik ki, qoy kişi deyinməsin də. Dadlı yeməklər bişirir. Hə, doğrudan da eləmədik. Bu sarıdan mən çox şanslıyam, maşallah olsun. Yəni, mən biləm ki, yollaşım kişi də yiyib gələcək. Maşallah olsun. Maşallah, çox danışırsan, yəni, sən demə özün yəni, özün bəsləhət vermişsən, çox danışma. Aclığa dözümü yoxduğuna görə çöldə bacada yeyir özü üçün dostları var, qurman dostları var. Yiyən, maşallah, kurgu elədi ki, yaxşı yemək yiyəndilər, hə, ətrafı elədi ki, yiyən, yiyib içən uşaqlardılar. Deyirəm, mən deyirəm, sən yiyib gəlmişsən də yəqidirsən, heç nə saxlamamışıq sənə. Zarafat eləyirəm, amma biləm ki, yeməyəcək, bismillah. Neçə dərəcədə qoyuruq, xanım qız? 180 dərəcədə. Ortaya qoyuram da. Ortaya qoyursuz bəli. Bismillah. Baxın bir dənə mən ona. Aha. Düyünü bir dənə yoxla mənim gözəlim. Məncə az qalıb, pişib artıq. Nə, pol əskisin nə gətsinlər, buralar silim gedim. Gülmə ya, birdən gülərsən. Eşitmirə heç mənim. Ay canı, ora baxırdım, diqqətim oradaydı. Bir dənə pol əskisini də ver. Bolları canım silim, gözüm. Nadir də silirdi də. Nadir də bunlar. Qablarımızı da yuyarsan da yuyarsan. Başda, başda. Ona demək, ona demək. Başım var olsun. Gözlərim üstə. Bunu da süzək, daha uşa keçib, ki, vaxtı keçməsin. Aa, yaxşıdır, uşa, uşa, vaxtıdır, vaxtıdır. Bəli, bəli, tez onu süzək. Allah, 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 qablıya. Əlinlə götür, qorxma, isti deyil. Yox, bacı, mən sən... Yox, yox, isti deyil, bax. Mən riska ata bilmərəm, həyə. Mən sənə doğru deyirəm, valla, inan mən. Bilirəm, amma özümə yanmaqdan qorxan adamam. Amma o isti deyildi. Allah heç kəsi yandırmasın. Valla, doğrudan yanmaqdan qorxan adamam. Ora qoyma, onu yandıracaqsa. Gətir, bura qoş, soysun, sonra mən götürərəm. Adam belə qaynanası olur. Sonra da ver, mən oranı silim, qəşin. Nə inəyim sonra? Mən oranı siləcəm, sənə kömək eləyəcəm. Sən aşı süzdüyün içində gözləyirsən onu, ondan sonra da gətirib duran bəyək o daşlı töküldü, ona görə... Nə deyir, o nə deyir, Tərlan qulağıma nə deyir? Tərlan danışır da, Tərlan, nə deyirsən, gəl burada danır. Tərlan danışır da Tərlan özü. Tərlan deyir ki, biz dayanmadan ancaq belə bülbül kimi ötməliyik. Ay Tərlan, biz də insanıq da. Biraz arada bir pauza verək də, bir sakitcə. Bu çox qəsəndi, bunu ayaq. Bizi izləyənlər başı qulağa getməsin. Nə deyəcək, qala bunlar nə qədər danışırlar. Bir arada bir pauza verək də, sakitçilik olsun. Xuraman, bizim bu meyvələrlə, ədviyyatlarla, ərzaqlarla bağlı mahnı bilirsən, bir müzüm-müzüm elə gəlisin görək. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Bildim elə onu oxuyasın. Meyvələrdən üç meyvə var, üçü də balam yeməli. Biri alma, biri heyva, biri nar. Biri alma, biri heyva, biri nar. Alma sənin, heyva da sənin, nar mənim, bala nar mənim. Nar mənimdir, xeyir, narı mən xoşlayıram. Mən də nar xoşlayıram. Getdi, alma sənin, heyva da sənin, nar mənim, bala nar mənim. Bilirəm, gəlməlisən, gəlməli. Bəh, bəh. Bilirəm, gəlməlisən, gəlməli. Bəh. Ayda bir yol, həftədə bir yol, gəlməlisən, gəlməli. Ayda bir yol, həftədə bir yol, gəlməlisən, gəlməli. Sonra meyvələrdə nə var? Nə gözəl, ən gözəl mahnıdır. Alma, almaya bənzər. Almaya, almaya bənzər. Almaya, ağacı bəzər, balam, almayam, ağacı bəzər. Zəfərana da aid mahnı var, onu da oxu. Səni harda itirsəm, toy evində taparam, Zəfəran, ay Zəfəran. Səni harda itirsəm, toy evində taparam, Zəfəran, ay Zəfəran. Bəzəyirsən, xörəyin ətirisən, çörəyin Zəfəran, ay Zəfəran. Bəzəyirsən, xörəyin ətirisən, çörəyin Zəfəran, ay Zəfəran. Sonra nə gedir? Bundan sonra, yeməkdən sonra nə gəlir? Armudu istəkanda çay, ürəyimiz yananda çay. Ətirlisən, dadlısan, çay, çay, çay.
Ətirli sən dadlısan çay, çay, çay. Kimin ağrıyır canı? Çay gəlsin, çay gəlsin. Qoy çay içsin mərcanı. Çay gəlsin, çay gəlsin. Hər bir dərdin dərmanı. Çay, çay, çay. Hər bir dərdin dərmanı. Çay, çay, çay. Abalam çay, çay, çay. Ay, sağ ol, Xuraman. Çox gözəl. Nuşican. Mahnı oxuyun, mahnı. Canım gözüm, sən de deyirsən ki, biz çay zat vermədik. Sən ki, oruçsan axı. Yox, hiç lazım da deyil. İnşallah ki, göz haqqına da girmədik. Hə, bugün, və ondan həmişə qorxuram. Və... Bugün oruc, ikimiz də oruc olduğumuz üçün, indi Ramazanın sayılı günləri 16 gün, 16-cı günüdür. İnşallah növbəti həfən gələndə, növbəti dəfə. Mənə yaxşı qonaqlıq verəcəm. Bəli, qonaqlıq verəcəm. bizim də sənin hazırladığın o yeməyi iftarda yeyəcəklər, bilirsən sən İnşallah, onu? İnşallah, nə gəşən. Sən böyük bir savab iş görürsən. Bəli, burada bizim Tərlan özü də oruçdur. Bizim uşaqlarla soruşdur. Maşallah, Allah qəbul eləsin. Abayaq da oradan kameramanımızı gördüm, yadıma nə düşdü, qoy bir onu deyim. Sən bayaq oxuyanda nə tər sümüyünə düşmüşdüsə onu, Qarabağ Azərbaycanlı deyəndə. İndi görək, orada əlini çəkib elə oynayırdı ki, hayda. Çox gözəl görsənirdi bu arada deyim. Ramazan ayı haqqında bir kiçicik məlumat vermək istəyirəm. Tutmayanlara da demək istəyirəm ki, yəni oruçdur onlara iftar versə. Hə, o gün ərzində, dünən mən bunu eşitdim ki, əgər tutmayan adam hər gün bir nəfərin iftarını versə, o yedizdirməlidir. Yedizdirsə və ondan əlavə biz ki oruç tuturuq, dostlar, bizim insan 50 gün ac qala bilər. 50 günlük bizim qaraciyərimizdə bazamız var. Zapas yeməklərimiz var orqanlarımızda saxlanılan. Hadriyat hərqi ehtiyatımız. Yox, ehtiyatımız var da. 50 gün yeməsək o onu paylayacaq qədər yemək var. Dayanmadan 50 gün ac qalma. Hə də, yəni 50 gün, 50 gün, 50 gündən sonra insan dünyasını dəyişir. 50 gün yəni demək istəyirəm ki, su içmək 10 gün qala bilərsən susuz. 50 gün isə yemək yemədən qala bilərsən. Aha. Bu Ramazan ayının da bəlkə də fəzilətlərindən biri də odur ki, yəni biz ki zapasımız var, orada çox ehtiyatımız. Qalanda, ehtiyatımız Aha. çox qalanda bədəndə başqa xəstəliklər əmələ gətirir. Ona görə biz oruç tutmamızı Allah bizə vacib buyurubdur ki, o qalan orada, zapasda qalan yeməklər getsin abarota. Və biz sağlam olaq. Bəli. Yəni hər şey Allah bizim üçün düşünübdür. Allah. Yəni bunun əmrisi bizə lazımdır. Bizə lazımdır. Doğrudan da orucun tək elə ac qalmaqdan ibarət deyilik. Fəzilətləri çox böyüdür. Bayaq elə qeyd elədiyi kimi iftarda özünü tutmursansa oruc, kimlərsə yedizdirməlisən. Təbii ki, bu oruc çox vacib əməllərdəndir. Biz hamımız tutmalıyıq. Xəstələrdən, səfərdə olanlardan, yəni bunlar xəstə insanlar tuta bilmirlərsə, dediyi kimi yedizdirməlidirlər insanları. Amma səfərdədir, işi var, yəni vacibdir, yəni bunun tuta bilmir, gəlib onun mütləq ki əvəzini tutmalıdır. Məsələn, mən oruc Ramazan ayı bitəndən sonra artıq yəni insan o qədər aclığa öyrəşir ki, hər həftəni birinci günləri mən oruc saxlayıram. Həftə, bu qayda kimi gedir məndə. Yəni öyrəşdiyimi qəza oruclarımdan, deyirəm ilahi, qəza oruclarımdan say bunu. Bilmirik ya, Allahın əlindədir. Allah elə bir insan olar ki, ömründə bəlkə bir dəfə oruç tutar, onun orucunu qəbul eləyər. Amma 40 il özünə ac qalıb, zülüm verib. Yəni, təkcə ac qalmaqdan ibarət deyil oruc. Orucun fəziləti böyükdür. Hədsiz böyükdür. Hədsiz böyükdür. Oruc səni günahlardan qoruyur. Oruc səni ac qalanda düşünürsən ki, bax, saat neçəyə qədər? 8-in yarısı açırıq da orucumuzu. Bu vaxta qədər sən dözüb ürəyin partlayır yeməyi görəndə, bir düşün ki, bir ömür insanlar var ki, o yeməyə həsrətdirlər. Nə tapırlar, onu da yeyirlər. Yəni, bu qaydalar var, bu işlər var ki, nə bilim, görmək lazımdır onları, hə, Xuraman? Düz. Gərək onun bəsirətin açıq olsun bunları görəsən. Görməyən insan, bəziləri də elə başa düşürlər ki, elə ac qaldıq, oruç tutduq, hə, bitdi söhbət. Hə. Hər elə də gedirsən, yəni sanki orucu elə deyir ki, mən orucam. Mən nə bilim, orucsan özünə tutursan, nə orucu? Sən əslində onu elə görsətməlisən ki, belələri də var. İnşallah Allah hamısına kömək olsun. Amin, amin, əlbəttə, bizim işimiz dua Allah etmək. Allah hamısına kömək olsun. Xuraman, sən yemək pişirirsən indi evdə. Səncə, bax, hər dəfə bu sualı verin, bir sual da verəcəm sənə. Yeməyi pişirəndə onun, yəni ona dad verən nədir? Sənin əlvin duzudur, yoxsa keyfiyyətli ərzaqdır? Yəni bu sualı verirəm mən tez-tez. Əslində, ərzaq keyfiyyətsiz olarsa, yemək də o qədər keyfiyyətli olmaz. Tutalım ki, vaxtı keçmiş qreçqa olarsa tutalım da, yəni
stroku keçmiş bir şey olursa, əlbəttə ki, Allah irah eləsin, onun fəsadı da pis olar. Amma mən düşünürəm ki, məhəbbət. Məhəbbət bir də əl duzu, məhəbbət sevgi ilə pişirməlisən, sevə-sevə, yeməyi sevə-sevə pişirməlisən. Çox doğru, mən də bütün sual verdiklərim, hər kəs belə cavab verir mənə. Bəs Xuraman, düzündə müğənnə olmasaydın əgər, çox doğru demən nə olar mənə belə, düzündə nə olardın, hansı sənəti seçərdin? Fikirləşmirsən heç bu haqda? Mən düzün deyim ki, uşaqlıqdan yəni müğənnə olmaq istəmişəm. Mən yadıma gəlir, mən səni görürdüm xorda həmişə. Yəni ki, biznesdə olardım, yəni biznes leydisi olardım. Neysə, yox, uşaq vaxtı, hə, düz deyirsən. Mən konservatoriya daxil olanda, yəni imtihanda belə vermişdim. Hüquqa yazmışdım, sonra... Can, hayda. Prezident yanında məsləhətçi, nəyəsə belə bir institut var, oraya yazmışdım. Yaxşı ki, konservatoriya gedib daxil olmuşam. Yəni istəyələrim olub. Hə. Yəni, özümü o tərəfdə də sınaya bilərdim. Yəni, görürəm də, özümü belə deyim də, yuxarılarda görürəm. Hər zamanda orada olasan inşallah canım. İnşallah canım, inşallah. Bu dünyada olan hər şey bilirsən ki, gəldi gedərdə. Allah qatında, Allah yanında hər zaman uca olasan. Amin, hamımız sənlə bahəm. Bunu ürəkdən sənə arzulayıram. Bahəm, biz izləyənlərlə bahəm. Zaten sən Allaha yaxın adamsan, mən bunu bilirəm, hiss edirəm onu. Allah bizi özündən ayırmasın. Amin inşallah. Mən həmşə dualarında deyirəm ki, Rəbbim bizi özündən ayırma. Yəni biz günah əhliyik, insanıq, səhvlər edə bilərik. Doğru. Yolumuzdan aza bilərik. Amma sən bizi özündən ayırma. Vay o günə ki, Allah bizi özündən ayırsın. Onda özəyə, vay olar bizim halımıza. Bəli. Aşı qalıb orada seyləməmişəm. Aşı da vay. Hadi. Deməli, sobadakı toyuğumuz. Ay, nə gözəl. Çünki pişib, qəşəng pişib. Pişibdir, deməli, qoya da bilərsiniz, qoymaya da bilərsiniz. Məncə qəşəngdir və ağ rəngdir, mən sevirəm. Sarımsağın iyinə bax. Bax, indi onu götürməliyik bunu, sən götür. Mən götürürüm. Mən götürürüm. Səni istəyə atmayayım, yaşı qoy, mən götürürüm, narahat olma. Ama birin dəlin yanar. Yox, yox, yanmaz, qorxma. Sən zəhmət olmasa onları götürüb, o sousdur da, yəni ona dad verir. Bu da dad verəcək, kanyasın, əlbəttə ki. Aşın üstünə qoyursan, qəşəng-qəşəng və axşam kimə qismət olursa. Durun gəlin, spesə, axşam iftara durun gəlin, spesə. Kimə qismət olacaqsa, halal xoş olsun, Xuraman xanım sevgi ilə gözəl bir yemək hazırladı. Özü ömründə birinci dəfə də hazırlayıb o yeməyi. Mən də özümdə heç vaxtı pişirməmişəm. Mənə də burada çox yeməklər əslində mən inşallah bizim layihə rəhbərimizin köməkliyinə bir çox bilmədiyim yeməklər də burada öyrənirəm. Bildiyim yeməklər çoxdur, amma bilmədiyimlərimiz olanda daha maraqlı olur. Ay, Xuraman, sən xəbərin var, bayaqdan bizim telefonlarımız susmur. Ay, nə gözəl. Zəylər gəlir və bir sən hansı mahnını istəyirlər bizdən? Qaynana mahnını. Ay, nə gözəl. Qaynana mahnını istəyirlər səndən, qızım. Can, gəlsin, gəlsin. Sən bu xınalarda, bu mahnı ilə sən bilsən nə inəyəcəksən. Aygül xanım, mən bunu da eksklusiv xəbəri də sizlə deyim ki, mən artıq toylarıma qayıtdım. Çünki çox toylarım var ki, məndən incidilər. Əlbəttə ki, qayıtmazsınız. Niyə getmirdiniz ki? Nə bilim. Xınalara görə. Hə, bağlanandan sonra getmirdim. Hə, yolun dəxli yoxdur. Sən ən gözəl, sənin imanın zatən onu Allahla, Allah bilir, sən bilirsən. İş bu sənin işindir, gözəlim. Ona görə də sən mütləq əlbəttə ki, işinin yanında olmalısan. Elə mənə lazımdır ki, belə xanımlar daha çox olsun məclislərdə. Bəli, o da düzdür. Əxlaqı, imanı, gözəl. Mən dəstəkləyirəm səni, mənim gözəlim. Canım sağ ol. Hər zaman sənin yanındayam. Canım sağ ol. Səni çox sevirəm, Xuraman. Yəni, mənim, bilirsən də, həm qadınlardan ibarət ansamblim var, musiqçilərim var, həm oğlanlardan. Müştərinin seçiminə, əlbəttə ki, həm də bilirsən də, dekor evim var mənim. Bilirəm. Və o dekor evimlə, bunu tökürəm bir az üstünə. Tök, onu çömçəyinə qaşıqla da, rahat tök də o. Yox, belə də. Mən istəyirəm sən, Xuraman, deməli, mən istəyirəm ki, biz resepti xatırladaq bizim xanımlarımıza. Çünki xanımlarımız bayaqdan ola bilər ki, yenicə qoşulublar. Çox dadlı, çox gözəl bir yemək hazırladıq. Toyuğu qızartdıq, əziz xanımlarımız. Sarımsağı əzdik. Göyərtini xırda-xırda doğradıq. Qaymağı qəşəng, bəli, üstünə əlavə etdik, qarışdırdıq onu.
qızarmış toyuğu götürdük, soba qabına yığdıq. Yəni toyuğu ayrıca qızartdıq. Sonra da hazır qaymağı tökdük, onun üzərinə əlavə etdik. 180 dərəcə istidə biz 15-20 dəqiqə sobada o qəşəng öz canına çəkir onu. Bu da olur çikmeluri. Bu da bizim çikmeluri, çikmeluri, çikmeluri. Çikmeluri, çikmeluri. Mən sizdən sağollaşıram bizim bu çikmeluri ilə, bax belə-belə çikmeluri ilə. Sizdən sağollaşıram. Xurama, sən çox təşəkkür edirəm mən gəldiyinə görə. Qaynana mahnını istəyirəm və sən də sağollaş. Baş üstə, baş üstə təşəkkür edirəm. Və mən arzu edirəm ki, Allah bizə gözəl günlər nəsib eləsin. Çoxlu toylar, çoxlu düğünlər, xoş Amin. Günlər Allah hamımıza nəsib eləsin. Ruzi, bərəkət və qaynana. Bəli, buyur canım. Nuşi cana, baxdınız.